Hamınızı salamlayıram, əziz xanımlar. Bugün peçenili tort hazırlayacağıq. Demək, kəsilişi, görünüşü gözəl olsun deyən mən iki rəngli peçeni götürdüm. Siz istərsiniz, bir rəngli peçeni götürə bilərsiniz. Demək, bizə burada 500 qram ağ peçeniyə və 400-ə yaxın qara peçeniyə lazımdır. Tortumuzu islatmaq üçün isladan krem lazımdır. Mən bunun üçün plomber krem hazırlayacağım. İlk növbədə südümüzü tökürəm qazana və qoyuram qaynasın. Qaynara yaxın olanda götürəcəm. Şəkər və yumurtanı qarışdırıram və bu ərəfədə unumuzu əlavə edirəm ki, un topucuqlar alınmasın. Topucuq olmasın. Yaxşıcana qarışdırırıq və süd qaynara düşənə yaxın yumurta qarışımına çömçə ilə əlavə edirəm. Bunu da niyə edirik? Çünki bu yumurta qarışımını təzədən tökəcəyik qazana qaynasın və yumurta çürüməsin deyə yumurtanı ilıq eləmək lazımdır, ilıq hala gətirmək lazımdır. Ona görə qaynar südlə belənsinə çalarıq və təzədən tökürük qazana qaynar südün içinə. Qoyuruq qazımızın üstündə dayanmadan qarışdırmaq şərti ilə qatlaşana kimi bişiririk. Baxın, məndə bu dərəcədə qatlaşdı. Və onu başqa bir qaba tökürük, üzərini streçləyib qoyuruq soyuducuya soyusun. Onu da deyim ki, məndə burada krem çox hazırlamışam. Mən sizə çalışacağım yarı miqdarını yazım aşağıda inboxda. Soyutduğumuz olan qaymağımızı çalırıq. Burada məndə sadə qaymaqdır. 33%-li qaymaqdır. Yüksək xodda çalıram və bu cürə qatılaşdıqdan sonra mikserin xodunu minimuma azaldıram və qaşıq-qaşıq pişirdiyimiz kremlə əlavə edirəm. Dediyim kimi vam xodda çalıram. Baxın, kremimiz artıq bu dərəcədə oldu. Onu da deyim ki, mən bişirdiyim kremin hamısını işlətmədim. Çünki həddindən artıq çox pişirmişdim. Peçeniləri dediyim kimi görünüşü yaxşı olsun deyən, baxın, belə şahmat formasında yığıram. Düzü mən onları çördüm tərs üzünə ki, kremi rahat olsun yaxmaq. Kremimizdən ürəkli istifadə edirik, çünki krem onu islatmalıdır. Yenə şahmat formasında üstdən yığırıq. Əgər birinci zərgədə ağ peçeni ilə başlamışıqsa, ikinci zərgədə qara peçeni ilə başlayırıq. Bu qaydada bütün tortumuzu formanı doldururuq. Burada məndə 5 zərgə alındı və son qatımızı da kremləyirəm ki, peçenilərimiz yaxşı yumşalsın. Formamızın içini streçlənmişdim və artıq qalan streçimizi peçenilərin, yəni tortun üzərinə örtürəm və bu qaydada soyuducuda hardasa 5 saat saxlayıram ki, peçenilər tamamən yumşalsın. 5 saat saxladıqdan sonra artıq servis edəcəyimiz qaba tortumuzu qoyuram, yəni çevirirəm formadan. Və beləliklə tortumuz belə görünür. Sadəcə üst qatı kremsiz olduğuna görə üst qatını da kremləyirəm və çox sadə bəzəyəcəm həddindən artıq. Çünki bu tortun özəlliyi içinin görünüşündə olacaq, yəni şahmat forması olduğuna görə. Baxın, üstünü kremlədim və üstündə demək, bıçaqla romblar yazıram. Və burada məndə yenə həmin peçenilərdən sürçəkdən keçirtmişəm, belə qırıntılar əldə etmişəm və bu boşluqları bu rəngli peçenilərlə şahmat formasında doldururam. Bu qayda ilə tortumuzu artıq hazır elədik. Baxın, tortumuz belə görünür, çox sadədir. Qıraqlarını isə yenə peçeni qırıntıları ilə bəzədim. Yenə sizə tortumuzun içini kəsim göstərim. Onu da deyim ki, tortumuz çox yumşaqdır. Baxın, tortumuzun kəsimi belə görünür. Hamınıza məsləhət görürəm. Bugün buyurun sizlər də hazırlayın. Bizimlə qalın. Çox dadlı tortu sizlər də bişirin. Bişirən hər kəsə nuş olsun deyirəm. Hələlik.